Hal-hazırda Hadrud və Füzuli rayonlarında işin işə edilmiş yarımstansiyalarda bu il açılış oldu. Cənab e, prezident tərəfindən və e, təməl qoyulmuş ərazilər də var. Hansı ki, Ağdam rayonu ərazisində 2 ədəd 35 kV yarımstansiya tikintisi demək olar ki, yekunlaşıb. Onlar gərgin altında qoşulmaq üçün hazırdılar. Sənəf yoxlama işləri aparılır orada. E, eyni zamanda həmin ərazidə e, e, hörmətli prezidentimiz tərəfindən təməli qoyulmuş e, təlim-tədris Qorşaq yarımstansiyasını idarəetmə mərkəzinin tikintisi işlərinə start verilib. Orada da işlərimiz planlı şəkildə layihə üzrə həyata keçirməsi işləri aparılır. Eyni zamanda ə, Kəlbəcər rayonunda 25 yarımstansiya tikintisi işləri aparılmaqdadır. Laçın şəhərinə elektrik enerjisi verilişi işləri yekunlaşmışdır. Eyni zamanda Sus və Zabuk ərazilərində ə yeni köçürülən və yeni yaradılan yaşayış sahələrinə elektrik enerjisi verilişi ilə bağlı işlər getməkdədir.